Company, İtalyan Məhsulları, Sultanı İsrail Mərkəzi, VIP Dental və Köklə Sazı Saz Evi təqdim edir. Həftə içi 5 gün kanalların lideri Lider TV-də teleməkanın ən reytingli, ən sevilən bir verilişi Xoşovqat bugün canlı efirdə yayımlanır. Həmişə olduğu kimi hər kəs bilir ki, biz gənclərə dəstəyik. Bu gördüyüm uşaqların hər biri mənim yetirmələrimdir. Adam var ki, 50 yaşı var, ölüb gedir, heç bir tələbəsi yoxdur. Amma şükürlər olsun ki, mənim tələbələrimin sayı 300-500-ü keçib. Bunlar hər biri Köklə Sazı Saz Evinin üzvüdür. Redaktorumuz Zabir bəy, zəhmət olmasa Köklə Sazının və Aşıqlar efir boyu Aşıq Namiq ilə əlaqə və Köklə Sazı və Instagram. Bunlar efir boyu geçsin. Siz istəyirsiniz əgər saz sənətinin sirlərini öyrənmək, Dostluq Künətətinin yanında yerləşən mənim bir məktəbim var, Köklə Sazı Saz Evi. Siz də gəlib orada Köklə Sazı Evinin üzvü ola bilərsiniz. Həftədə bir gün görürsünüz ki, bax, mən tələbələrimi efir məkanından çıxardıram və sizlərə tanıdıram. Bunu məncə heç bir müəllim etmir. Müəllimlər var ki, il boyu özləri efirə çıxa bilmir. Amma şükürlər olsun ki, bizim hər gündəli efirimiz var. Lider TV rəhbəri sağ olsun, kameramanlar, redaktorumuz Zabir bəy, Aytan xanım, bütün lider ailəsi yaşasın. Və Enifi Production, Namiq Qaradoğlu yaşasın. Bugün, bax, bizim bu tələbələrimizdən gözəl, həm arağın gözəlləməsi deyirlər bu mahının adına, klasik havalardan biridir, həm köhnə gözəlləməsi deyirlər. Köhnə, bununla başladıq. Hə, uşaqlar, hazırsınız? Başladıq.
Təşəkkür, təşəkkür tələbələr, sizə uğurlar arzu edirəm. Təbii ki, sizin hər biriniz, mən hər efirdə dönə-dönə deyirəm ki, sizdən gələcəkdə aşıq da ola bilər, polis rəisi də ola bilər, nazir də ola bilər, bir çox işlərlə məşğul ola bilərsiniz. İndi bilmək olmaz ki, siz gələcəkdə nə olacaqsınız. Amma əsas odur ki, bugünkü bu yaşda siz bizim folklorumuz olan, Dədə Qorquddan bizə miras qalan aşıq sənətinin sirlərini bizdən öyrənirsiniz və biz də həmişə Lider TV sağ olsun ki, hər zaman bax sizlərə, artıq siz bir ildən çoxdur, həftədə bir dəfə efirdəsiniz. Heç bəzi insanlar var, bəzi aşıqlar var, bəzi musiqiçilər var, siz illərdə efir boyuna efirlərə çıxa bilmir. Amma siz maşallah olsun, hər birinizin simanız bir brenddir. Hər kəs sizləri tanıyır. Mən sizə uğurlar arzu edirəm, siz də dostlar, Köklə Saz Evinin üzvü olmaq istəyirsə, buyurun, gəlin. İndi bir-bir özünüzü təqdim edin. Siz baxanlar da, izləyənlər də bir baxsın, tanısın. Mehriban Qaraçöplü. Mehriban Qaraçöplü, Gürcüstandan. Yaqub Akıstafa. Yaqub Akıstafa. Qismət Kədəbəyli. Qismət Kədəbəyli. Vüqar İsmaili. Vüqar İsmaili. Nənə baba baxır. Bəni salamlamadın. Buradan öz nənəmi və səxalamı salamlayıram. Ay, sağ ol. Bax, bax. Əmirxan Qazaxlı. Əmirxan Qazaxlı. Bu, aşıq əlinin balacalıq variantıdır, ha, maşallah. Topuş aşıqdır, sən? Səbuhi Akıstafalı. Səbuhi Akıstafalı. Sadiq Masallı. Sadiq Masallı da bu artıq... Qoşqar Tovuzdur. Kim? Qoşqar Tovuzdur. Qoşqar Tovuzdur. Rahat Şamaxlı. Şamaxlı Qaduyalım. Bax dostlar, görürsünüz, bunları özüm geniş formada dostlar istədim ki, hər kəs bunları tanısın. Sizləri uşaqlar uğurlar arzu edirəm. İnşallah siz də Aşıq Köklə Sazı Saz Evinin üzvü olmaq istəyirsə şəxsən özüm orada dərs deyirəm və ustadımız Aşıq Fərhad. Gəlin Köklə Sazı Evinin üzvü olun. Hətta orada sazların satışı da var. Buyurun, sakitlənəcək, kirmişlənəcək. Gedin sizə uğurlar uşaqlar. Və bugün dostlar, çox gözəl bizim dostlar, sənəsi dostlarımız var bugün efirimizdə. Onları da salamlayıram və ən əxsus da bizim ən birinci ansamblın rəhbəri Nazim qardaşımızı salamlayırıq və ansamblı xahiş edirəm. Təqdim elə, sonra vaxt olmayacaq. Çünki bunların hər biri əziyyət çəkib bizim verişimizə gəliblərsə, onları təqdim eləmək lazım. Əvvələ Lider kanalını izləyən tamaşaçılarımızı salamlayıram. Qonaqlarımızı həmçin Fərhad əmi başda olmaqla. Bugün mənim dostum, gözəl sənətkar, gözəl pedagog, Asəf qardaşım buradadır, sahildən gəliblər. Xoş gəlin. Xalid qardaşım bugün Nağradır. Elmətdin, Nağradadır, Elmətdin. Sinsatırda, Fuatdakı yerində. Və Sadiq Masallı da. Sadiq Masallı qardaşım. Ata balası, gəl. Gəl bura. Sadiq də həmiş olduğu ki. Vəfə xanım da gözəl Vəfə xanım bugün qonağımız deyil. Sən aparcı deyilsən. Onları mən təqdim eləyəm. Onları üzr istəyirəm. Üzr istəyirəm. Yox, Namik mənim. Bir daha söz demək istəyirəm. Onları mən təqdim eləyəm. O mən yetirməm deyil. Soruşa bilərsiniz. Yaxşı, oldu. Oldu əzizim və səs rejissorumuz Nazim müəllim. Əziz dostlar, bugün Nazim müəllim mən gündəliyinə ki yazacağım, çünki niyə? Məndən qabaq qonaqları təqdim elədi, mən təqdim eləməliydim, eybi yox. Bugün hər birimizin ustadı, aşıq sənətində öz böyük ustadımız olan, öz dəsti xətti olan, dünən də ustad, elə gözəl oxudun ki burada. Hər kəs, inan ki, hər zaman olduğu kimi zəhvudlar, hər kəs deyir. Sən atamsan, ustadımsan, ona görə yox. Hər kəs mən bilir ki, sözü düzünə deyən bir adamam. Bəyənmədiyim bir şey heç bir zaman demərəm. O klassikanı, elə gözəl oxudun ki, hər kəs. Təkrar edən ona görə bugün də siz çağırdım ki, qo, saz sevənlər, qo, bu ustaddan bəhrələnsin. Aşıq Fərhad, mənim ustadım. Var ol. Və bizim sənin ulduzun yarışmamız şükürlər olsun Allaha, 7 aşıq yarışması etmişəm, sponsorsuz və artıq 7-ci sənin ulduzun yarışmamız gedir. Bizim yarışmamızın 3-ün, sənin ulduzun 3 yarışmamın qalibi Ruslan Ağayev. Xoş gəlmişsən Ruslan. Sən də ədəbli bir oğlansan, mərfətli bir oğlansan, yaxşı sənətkar hər kəs ola bilər. Yaxşı sənətkar, amma əsas odur ki, insan gəlir ədəb ərkənini, böyük, kiçik yerini və haradan gəlib, hara gedib. Sən mən baxmışam qardaş kanallarında bir neçəsinə çıxanda orada demişsən ki, Namiq müəllimin, Namiq Fərhad oğlunun mən sənin ulduzun yarışmasının qalibi olmuşam və bizə iki efirədə dəstək olub. Bunu hər zaman demişsən, mən baxmasam da, amma mənə bunu çatdırıblar, ona görə sənə uğurlar arz edirəm. Və bizim gözəl həm mahalları var, gözəl şairimiz, Qəzəl xanımız, gözəl mənim dostum Rüfət Nasosnu, ay qardaş. Gözəl qardaşım mənim. Necəsən, qardaşım? Yaxşısan, Allah ömür versin. Və bizim gözəl bir xanımımız var. Keçən həftə də bizim verişimizə gəlmişdik. O görüm, gözlər həmən gözlərdir. Həmən gözlərdir.
Yaxşı. Bunu keçən dəfə gözündən mən danışmışdım. Gözə bir maraqlı bir indi bilmədim linzadımı, indi xanımlar bilər, yoxsa öz gözüdümü? Amma çox yaxşıdır, öz gözündə gözəldir. Vəfa xanım bizim familiyanı unutdum. Vəfa xanım Allah verdi. Elə Vəfa xanım kimi dedim keçən dəfə. Sən də xoş gəlmisən əzizim. Əziz dostlar, Sənin Ulduzun yarışmasının seçimi gedir. Gözəl səsiniz varsa, gözəl oxumağı bacarırsınız. Bak, görürsünüz, Ruslan üçüncü yarışmamızın qalibi olub, amma bugün yenə biz ona bir şərait yaratdıq ki, gəlsin bu reytingli verilişdir. Hər kəsin bax. Bizim verilişimiz, dostlar, liderdə birincidir. Hətta axşam efirləri var, o da reytinglərdə, biz reyting cədvəli gəlir, biz baxırıq. Ümumilikdə kanallar arası gedən verilişlər var da. Bizim reytinglərdə bizim verilişi vuran bir veriliş yoxdur. Hələ ki, şükürlər olsun Allaha. Verilişimizin reytingi düşsə, dərhal mən verilişi dayandırıram. Musiqçilər. Elə çalışmalıyıq ki, verişimiz həmişə reytinglə birinci, bu birinciliyi də qoruyub saxlamalıyıq. Bu yalan deyil, ha. Bunu mən efirdən deyirəm. İki nəfərin arasında demirəm. Bu reyting cədvəli gəlir, biz o reyting cədvəlinə baxıb deyirik. Ümumi kanallar arasında gələn və bununla ölçülür ki, hası verişə nə qədər baxırlar. İndi mən istərdim ki, mahlanı vermirsən əzizim? Verməmsən? Niyə gecikmirsən? Həmişə olduğu kimi sən gecikirsən də, eybi yoxdur. Hə, indi mən Sənin Ulduzun yarışmasının seçimi gedir, dostlar. Gözəl səsiniz, gözəl oxumağınız varsa gəlin, siz də qeydiyyatdan keçin. İndi mən istərdim ki, elə vaxt itirmədən, Ruslan, yeni bir mahnı yazdım sənə işləyimə görə. Gəl meydana. Bizim, mənim çox dəyəri dostum, Ruslan Səfəroğlunun bir çox xit mahnıların müəllifi Ruslan qardaşımız sağ olsun. Onun hər kəs bir... Hə, bizim dostumuz, dəzimizdir. Mənim də 70% yox, 90% bütün mahnılarımı düzdür. Mən hansı ki, belə deyək ki, müğənni deyiləm ki, amma bir müasir formada olan bir çox mahnılarım var. Onların 90%-nin aranjmançısı bizim dostumuz Ruslan Səfəroğludur. Və sənin Aytazın da o vaxtı bir mahnısı var idi. Onu da elə mən Ruslan Səfəroğlunun yanına apardım, o bizim dostumuzun. Balıqların şahı Dəryada artıq 1 milyona satıb mənim YouTube kartalımda, portalımda. Bu, həmən o Aytaz ifeydi bunu. Ruslan ümumiyyətlə peşəkardır. Və görək o Ruslan peşəkardır, bizim bu Ruslan görək nə edəcək. Sən də buyur tamaşaçıları salamla. Çox sağ ol Namiq müəllim. Mən ilk öncə Namiq müəllimi sizi salamlayıram. Üstad sizi salamlayıram. Biraz ararız mikrofonu əzizim, buyur. Və ekran qarşısında bizi izləyən tamaşaçıları salamlayıram. Yeni mahnımdan sizin verilişinizdəyəm. Bəli, çox sağ olun. Reytingli verilişdir. Həmişə də baxımlı olsun. Və mahnının sözləri Gileyli bəylər, musiqisi isə gözəl bəstəkarımız Ruslan Səfəroğlu. Bu qızın gözəlliyindən bu qıza göz dəyəcək. Arzu edirik, heç kimə göz dəyməsin. Sözə bax, bu qızın gözəlliyindən bu qıza göz dəyəcək. Ona lazımdır ki, o qızın başını üzərlik fırlasın. Mən Namiq müəllim, mən bir şey qeyd edirəm ki, ustaddan özür istəyirəm. Mənim qızımın bugün ad günü Zeynəb balamı. Təbrik edirəm və çox sağ olun. Və Aytəs Bərdəlini də salamlayıram. Mən Zeynəbi salamlayıram, öpürəm onu bağırıma basıram. Bir baləcə, bir şirin baladır ki, sizdən xahiş edirəm, bir ad günün mübarək Zeynəb. Bir az çevik olun dostlar, bilirsiniz ki, mən eksport ifalar həmiş istəyirəm sizdən. Bir Zeynəb və bütün ad günü olanların şərəfinə bir ad günün mübarək. Zeynəb ad günün mübarək. Təbrik edirik və bugün mənim dostum LDTV-nin aparıcısı Könül Muxtarova, onun da ad günüdür, onu da təbrik edirəm. Ümumilikdə kimin ad günü ki, onu təbrik edirik. İndi Ruslan Ağayevdən o yeni yazdırdığı mahnı gəlsin, biz də qulaq asaq görək nə cürdür. Ay bu kızın anası, bu kıza gözleyecek.
gözləyəcək. Xəbəri yox özündən, bu qıza gözləyəcək. Sevinc yağır üzündən, ay bu qıza gözləyəcək. Xəbəri yox özündən, bu qıza gözləyəcək. Sevib könül bağlasın, Allah özü saxlasın, bu qıza gözləyəcək. Saylar kimi çalmasın, sevib könül bağlasın, Allah özü saxlasın, bu qıza gözləyəcək. Sevinc yağır üzündən, ay bu qıza gözləyəcək. Xəbəri yox özündən, bu qıza gözləyəcək. Boynunda öz muncuğu, çox sevir qız muncuğu. Yoxdur bir göz muncuğu, bu qıza gözləyəcək. Çox sevir qız muncuğu, yoxdur bir göz muncuğu, bu qıza gözləyəcək. Balığın da xınası, qəlbi eşqə yanası. Balığın da xınası, qəlbi eşqə yanası. Ay bu qızın anası, bu qıza gözləyəcək. Ay bu qızın anası, bu qıza gözləyəcək. Sevinc yağır üzündən, ay bu qıza gözləyəcək. Xəbəri yox özündən, bu qıza gözləyəcək. Sevinc yağır üzündən, ay bu qıza gözləyəcək. Xəbəri yox özündən, bu qıza gözləyəcək. Bu qıza nə gözləyəcək? Əvvəllə başlı bir sözləri var bunun. Reklamların vaxtıdır Zabir. Ruslan, bir Füzuliyə bir reklamlar deyə görüm Füzuli şəhərinə. Bütün Füzulilərə reklamlar. Həm də salamlar. Azərbaycan reklamlar. Lider TV-də reklamlar dostlar. Əsl İtalyan məişət avalanlığına sahib olmaq istəyirsinizsə, Company mağazasına üzvdüm. Rəngarəng və retro stilli soyuducular, super dizayna malik qaz plitələri, əsl İtalyan sobaları, sürətli yumaya malik paltarlan maşınlar, paslanmayan polad kranlar, əsl İtalyan moykaları. Bütün bunlar yalnız Company-də. Sultan, rahatlıq və istirahətin əvəzsiz ünvanı. Geniş, yaraşıqlı və komfortlu Sultan istirahət kompleksi sizi sultanlara layiq istirahətin keyfini çıxarmağa dəvət edir. Çəllək, quru buxar və türk istilik və qar otaqlarında bədəninizə təpər, ruhunuza dinclik gətirəcəksiniz. Geniş hovuzdan istifadə edib, ayaqlarınızı isti tası saxlayıb, pür rəngi çayın keyfini yaşayacaqsınız. Xoşanların məsud dəqiqələri, ruhunuzun dinclik tapacağı sultana buyurun. Fitness salonda stres atın, VIP otaqda keyfinizin sultanı olun. Ünvan Çobanzadə küçəsi 15A. Telefonlar 012-520-1577 051-330-9001. Sultan, dincəl və rahatlan. VIP Dental, sağlam dişlərə sahib olmaq istəyənlərin seçimi. Sağlam dişlər sağlam həyat deməkdir. Həkim stomatoloq, implantoloq Samir Alışov pasiyentləri qəbul etməkdədir.
2005-ci ildən fəaliyyət göstərən VipDental ən son texnoloji avadanlıqlar, preparatlar və ən müasir üsullarla xidmət göstərir. Problemlərin aradan qaldırılması üçün ortopedik, ortodontik, terapevtik, implantologiya, müayinə və müalicə üsullarından istifadə olunur. Sağlam təbəssümə bizimlə sahib olun. Ünvan: Bakı şəhəri Nəsimi rayonu Süleyman Rüstəm küçəsi 143A. Əlaqə nömrələri 055 552 22 23 012 440 35 71. Aşıq Namiq Fərhadoğlunun saz kursları. Saza, sözə maraq olan 7-dən 50 yaşadək hər kəsi saz kurslarına üzv olmağa dəvət edirik. Peşəkar aşıqlardan qısa müddətdə sazın sirlərinə yələnmək istəyirsinizsə, tələsin. Klassik və müasir el havalarını öyrənin. Qorxud yadigarını siz də sinənizə daşıyın. Saz evində sazların təmiri və satışı da həyata keçirilir. Telefonlar 057 133 33 43 055 210 40 05. Ünvan: Mirəli Qaşqay küçəsi 44. Dostluq kinoteatrının arxası. Təşəkkür, xoş ovqat, instrumental ansamblının rəhbəri Nazim Aslanoğlu və gözəl musiqilərimiz var olun. Bir çox dostlar var, bir çox ad günləri var, hər kəs səhv vurur. Valla elə başdan əqəd desək, hər hamın kimin ad günlərdir, məncə veriliş qutarar. Kimin ad günüsü onu təbrik edirək, amma Rüfət dedi ki, bir dostumuz var, kimin onun ad günüdür. Buyur Rüfət, təbrik edəz qardaşım. Birinci sən salamlayıram, Aqsaqqa salamlayıram, xanıma, qardaş salam, musiqisələ salamlayıram. Çox sağ olun ki, dəvət edəmsiniz. Sabah mənim bir dostum var, Pünhan qardaşımdır. Onun ad gündür, mən onu təbrik edirəm. O cümlədən qardaşım da balasını təbrik edirəm, Zeynəb bəy. Allah sizinkiləri saxlasın, Allah hamının balalarını saxlasın. Sağ olun. Təşəkkür, təşəkkür. Ümumilikdə kimin ad gündürsə onu təbrik edirək. Bizim verişimizə, əziz dostlar, reklam menceri bir xanım lazımdır. Xanım bəy fərq etməz. İşinin peşəkarı, işini yaxşı bilən bir nəfər hansı ki işçimiz var, bir nəfər də lazımdır. Əgər bu işi yaxşı bacaran xanım varsa və yaxud da bəy varsa, da zəhvürt deməsən, Namiq müəllim, reklam menceri necə olur? Yox. Bir maraqlanın, bu işdə işləyən bir nəfər varsa, bir xanım, bəy varsa, başı çıxan bir insan varsa, efir boyu bizim əlaqə nömrələrimiz gedir. Əlaqə saxlayın, iş vaxtı da saat 12-dən saat 5-əcəndir. Bundan gözəl iş harada var, hesabda. Siz də gəlin, efir işləmək istəyirsə, xoş ovqatın, reklam menceri və sənin uzun yarışmamızın. Bu ki, layihədə işləyə bilərsiniz. Yenə efir vaxtını deyirəm, saat 12-dən saat 5-əcəndir. Məncə işləməyə dəyər, amma yetər ki, başı çıxan bir adam olsun. Bizim verişimiz sponsorsuz həyata keçir dostlar. Verişimizin sponsoru nədir? Namiq Fəradoğlu'nun rəhbəri altında Köklə Sazı Saz Evi. Siz də aşıq sənətinin, saz sənətinin sirlərini öyrənmək istəyirsə, Toxsu Künətətinin yanında yerləşən bizim Köklə Sazı adlı saz evimiz var. Buyurun, gəlin, üzv olun. Verişin açılışında gördünüz ki, biz tələbələrimizdən gözəl bir veriliş başladıq, siz də gəlin, qeydiyyatdan keçin və Köklə Saz Evinin üzvü olun. İndi mən vaxt itirmədən istəyirəm ki, bizim dostumuz Rüfətdən gözəl bir mahnı eşidək. Gəl Rüfət, səndən gözəl bir mahnı eşidək. Sonra isə bizim nazlı, qəmzəli bir xanımımız var burada, ondan da gözəl bir mahnı eşidəcək. Və sonda bizim ustadımız da gərək. Ustadımız Aşıq Fəraddan da canlı bir ifa edəcək inşallah. Gəlsin Rüfət qardaşımızdan gözəl bir nəğmə. Gəlsin.
təsəlli ver. Kırılan gururuma bir təbəssüm et. Unutursun zamanla yine dalmışım aynada yüzüm ağlar. Yine dalmışım elimde fotoğraflar. Yine aylardan bir nəğmə idi. Hətta bizim əməkdaşlarımız da orada efir arxasında orada belə-belə oynayırdılar. Deyirəm, gəlin burada oynaqda nə var ki burada? Ürfət Nasosunu. Gözəl bir mahnıdır. Kim, Kayahan oxuyubdan bunu, səhv etmirəmsə. Yoxsa bunu türk müğənnilərindən kim oxuyub? Bunu Tual qrupu var, Tual qrupu. İndi dağılı bu. Onlar oxuyurdu. Sonra mən oxudum. Gözəl, çox gözəl oxumusan. Biraz rast qurq eləsən, mahnı sənin sayəndə mahnı çox məşhur mahnıdır. Məşhur mahnı bilirəm. Yəni yeni nəfəs vermişsən. Yeni mi orada ifalar mı? Yeni, bu, yeni özümüz aranjirovka eləmişik buna. Dedilər ki, onların aranjirovkası, onlarda o onların aranjirovkasından sizin də yaxşı bilirsiniz. YouTube-a yerləşdirəndə bilirəm, vurur. Şikayət gəlir YouTube kanalına vurulur, bilirəm. Yaxşı, indi gəl görüm bizim dostumuz Alagöz. Alagöz, Alagöz, Alagöz. Oxuya bilərsən o mahnını? Yox, başqa bugünə bir. Onu oxuyarım. Gəl bir bəndə oxu görüm o mahnını oxuya bilirsən. Gəl bir görüm. Kibriklərin oxdur, qaşın kaman. Bir oxu görüm. Bax sən müğənnisən. Toy müğənnisən əzizim. Başqa bir tərəzə varmışdır. Mən öncə... Mən də müştəriyəm. Səni toya dəvət edirəm. Bir, istəyirəm ki, bir də... Sizlərə təşəkkür edirəm. Dəyərli musiqiçilərimiz var olsun, həmkarlarımız sağ olsun, bizi izləyən tamaşaçılarımız sağ olsun. Ümumilikdə lider rəhbərliyinə də təşəkkür edirik sizlər sayəsində. Var canlı oxuyacaq, təbii ki.
Ama başka repertuardı. Başka bir repertuar ama elə o da olardı ama başka bir repertuar. Buyur, zaten. Dedim ki daha bir gözlerim. Yani senin gerçekten gözlerin alaydı, ona göre okudum da neyineyim de kompliment dedim. Kibriklerim ahtı kaşı kamandı, kaşı kamandı. Kibriklerim ahtı kaşı kamandı. Ay kız menden üstü derme, ağlandı. Ağlan benden üstü derme, ağlandı. Hasretinden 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 her zaman gözüm kaldı bu yıllarda ağrı. Hasretinden her zaman, hasretinden her zaman gözüm kaldı bu yıllarda ağrı. Odur. Bax səni ex-front idi. Çox da gözəl idi. Er şənliklərinə dəvət edə bilərin. Dəzir. Bu mənim istəyim idi. Hazır mənisən buyur oxu. Təşəkkür edirəm. Çox sağ olun. Gəlsin. Saçlarımda ben aldım.
girmeseydi kışın sen. Gece unuttum seni. Çemen yaşıl gey deniz. Ömre baksız ve desiz. Getirmeseydi kışın sen. Nece unuttum seni. Saçlarımda ten oldu, alnımın kırışı sen. Nece unuttum seni. Yüreğimde korundu. Saçlarımda ten oldu, alnımın kırışı. Unuttum seni. Nece unuttum seni. Hey. Nece unuttum seni. Bağban oldum bağ için. Bir gün derdim yar için. Bağban oldum bağ için. Bir gün derdim yar için. Canımı kurban canımı kurban eylerim derdime derman yarışım. Bağım bahçem ay gülüm incem göncem ay gülüm. Bağım bahçem ay gülüm incem göncem ay gülüm. Çektirme cevap canı değdim can değdim sana ya gülsem. Eşkin canımı kurban eylerim derdime derman yarıcı. Evimizin bir çıkardık her seher. Yanlar bahır diye düşüz merdeve. Evimizden bir çıkardık her seher. Yanlar bahır diye düşüz merdeve. Eşkimize Allah hasar çekenme. Eşkimize Allah hasar çekenme. Besledim beni sensiz görende. Besledim beni sensiz görende. Eyim mi yarattın yandın fuslu gibi. Ellerini yedim hisle yüzlü giydi. Eyim mi yarattın yandın fuslu gibi. Ellerini yedim hisle yüzlü giydi. Eyim mi yarattın yandın fuslu gibi. Ellerini yedim hisle yüzlü giydi. Eyim mi yarattın yandın fuslu gibi. Ellerini yedim hisle yüzlü giydi. Teşekkür. Ay, teşekkür ederim değerli müzikçilerimiz. Var olsun. Olar bir kelime de ben deyim. Hı. Bak hele diyerdim ki bu senette mene her zamanda ezelden dayak olan Nazim Aslanoğlu ve mənim elimden tutup bu senette ay sağ ol. Öyle diyerdim ki ben mektep musiqi mektebillerini demirəm ama sır bu sahneni diyerdim mene her zaman teşekkür ederim. Hanendemiz Visale Hanım var olsun deyirəm. Sağ olsun. Nasıl Visale? Visale xanım Elbama müəllimin tələbəsi olub hal-hazırda da xanəndədir, dərs deyir, gözəl müəllimədir, gözəl yetirmələri var, tələbələri var və mənə bu sənətdə dayaq olan öz həyat yoldaşıma. Salamlar və təşəkkürlər. Təşəkkür. Təşəkkür əzizim. Bax əziz dostlar, mənim verişimə bax belə oxuyanlar müraciət eləsinlər. Canlı oxuyanlar. İnan ki, düzdür. Ruslan qardaşımız bir mahnı yazır, xeyir olsun. Ruslan həmişə canlı oxuyandır. Qardaşımızın da mahnısı bir əsərdir, gözəl. Amma birdən elə bir müğənnilər gəlir mənim verişimə ki, abi, burada ki, əgər belə gözəl virtüöz musiqçilərimiz var, gözəl gitara, qarmon, hamısı gözəldir. Qılar, siz gözəl canlı ifaları olanda mənim verişimdə çox baxılır. Amma gəlirsən fonoqramanı orada qoysan, ona görə. Bax, sənə, indi isə sən bir də görüm. Kamera bax, o kamera bax. Bir dənə belə də görüm. Hə, hal-hazırda reklamlar. Yaxşı, reklamlar dostlar.
Təşəkkür Nazim müəllim. Bax belə gözəl ətrafında sizin həmişə bax belə gözəl musiqiçilərimiz olsun. Hər biri bir virtuoz musiqiçidir. Yaxşı musiqiçilər olanda insan özü də zövq alır və tamaşaçılarımızdır. Var olsunlar və indi mən istədim ki, hər kəs oxudu. İndi bizim ustadımız Aşıq Fəraddan da gözəl bir canlı bir ifə işlə. Var ol ustad, buyur gəl sizdən də gözəl. Biləm ki, bax bayaqdan bir çox insanlar zəhv vururlar ki, gəl əməkdaşlar. Hər kəs gözləyir ki, bəs ustaddan niyə eşitmirik? Ustadı özümüz ürəyimizin dərinliyindədir ustad. İstədi ki, ustad bax indi buyursun. Ustadımız Aşıq Fəraddan da gözəl bir aşıq havası eşidək və sonra siz dostlar fikirləşin ki, Ruslan və xanım Vəfa xanım bir canlı ekspromt bir sizdən də bir canlı bir ifa alarıq inşallah. Oxuya bilərsiniz? Mən də bütün izləyiciləri salamlayıram, bizə tamaşa edən hər bir kəs salamlayıram və bir qoca qartal havası deyirəm. Qoca qartal yox, azaflıdır bir iş. Thank you.
söhbəti ey sağ ol, yan ey sağ ol, yan ey sağ ol, yan ey dərdir alıram. Dostun sədaqəti, əzaflıya məhəbbəti, istəmirəm o cənnəti, bax orada söhbət, sağ olmaya, sağ olun, təşəkkür edin. Var ustad, Allah sizi var eləsin, bizi kimi aşıqlarımızı Allah çox eləsin. Düzdür, biz aşıq deyilik, biz hər birimiz modelini, bir saz ifası, toy dalınca qasan bir, mən deyərdim bir gənclərik, bir sənətçilərik, amma siz ustadsınız, bu ustad ədəti ənəsini, bu klasikanı qoruyub saxlayan bir ustadsınız, öpürəm sizi, Allah sizi var eləsin. Və dostlar, mən istəyirəm ki, Rüfət də bədahətən deyir, mən də. İstəyirəm ki, Rüfəti bir bağlayam, ağınız nə kəsir? Ha, qardaşım? Rüfət bizim gözəl sinə dəftər qəzərxanlarımızdan biridir. İndi istərdim ki, Rüfət, gözəl musiqçilərimiz, oradan bir bizi müşahidə edilən elə ata haqda bəlkə bir dənə deyək, ata-ana haqda. Allah bütün atalarımızı, analarımızı var eləsin. Allah can sağlığı versin ataya. Allah bütün atılan can sağlığı versin. Ölənlərə rəhmət olsun, gəni-gəni. Mənim də atam dünyasını dəyişib. Bir belə şeir yazmışdım. Bir 5 il olar itirmişəm atamı. Buyur, şeiri de. Negatif halları xoş olqatda demə. Allah rəhmət eləsin atana, şeir yazım. 5 il olar itirmişəm atamı. Mənə bir neçə şey atamdan qalıb. Bağdakı güllərin ətrin qoxuyan bir cüt köhnə əlcək atamdan qalıb. Üstünü toz basmış dərs kitabları, cürbəcür ölçüdə mismar qabları, tabankeş olsa da ayaqqabları barmaqla geyinmək atamdan qalır. Yaşadı kişilik xarakterində, danışdı yerində, sustu yerində, anamın cehizli işvanerində ütülü ax köynəy atamdan qalır. Ütülü ax köynəy atamdan qalır. Təşəkkür, bizim bir əziz dostumuz var. Vüqar müəllim, çox mənim dəyərli bir dostumdur, saza sözə bir qiymət verə bir insandır. Əslən Qazaxlıdır, Qazax rayonundandır, amma Yevlaxlıdır, Bakıda yaşayır, Yevlaxa gəlib oradan. Vüqar müəllim, mənim əziz dostum, öpürəm sizi, deyir, ustadı salamlayıram və dostları. Ustadın deyə oxumağı bizə deyir, elə bir ki, bir beçə balı kimi yayıldı zəmimizə. Vüqar müəllim, öpürəm sizi, var olun. Ata haqda dedim, birində mən deyim. Ana müqəddəsdir, ana əzizdir. Ancaq ömrün hər pənahı atadır. O ürəkdə candır, qandır, nəfəsdir. Sənə çəkdirməyən ahı atadır. Hər kimin dünyada ayrı fərq qardaşım, sağdır atası. Ona dəyməz ha düşmənlərin xatası. Evimin şənliyi minlik lampası. Şam sırağım, şam şöhrətim atadır. Kim atadır? Ata qədrini o bilər. Ata olmayınca atanın qədrini heç kəs bilməz. Kim atadır? Ata qədrini o bilər. Atasızlar ağlar, göz yaşın silər. Vallah atalı olanlar mənim kimi ürəkdən gülər. Çünki ömrün hər pənahı atadır. Ata məhəbbəti salıb dibinə, dərd yoxdur ürəkdə kədərə, kinə. Gəl toxunma, sən Salmanın qəlbinə eyləyərsən, min günahı atadı. Aşıq qardaş, bəs ana da var axı. Elə ki, körfələr dünyaya gəlir, o gündən hey ölçür, bitir analar, mahanı da oxuyur, şeir də qoşur, bəstəkar analar, şair analar, unudu birlərin yorğunluğunu, həyatda dinçliyi, evdə yoxunu, sevincin azını, qəmin çoxunu, yükün ağırını çəkir analar. Alnından zamanın açdığı qırış, başına qar tökür, qar ələyir qış. Odun istisindən
uzaqlaşmamış suyun soyuğundan keçir analar. Özüm də bilmirəm Hüseyn niyə, başımın süsü ucalır göyə, torpaq mı anasız qalmasın deyə, torpağın qoynuna kösür analar, torpağın qoynuna kösür analar. İbnə anadan da belə var, mən qəm şairiyəm də, mən qəm şairiyəm. Yəni şair deyirəm, belə yəni böyülü olar bu. Yenə də qəbrimin üstə gəlmişsiz. Yenə də qəbrimin üstə gəlmişsiz. Məzarımın içinə sızdı göz yaşı. Yaxşı ki gəlmişsiz, yoxsa bir mənəm, bir də bu lənətə gəlmiş başdaşı. Bilirdim ayrılıq çətin olacaq, mən də sizdən ötürü çox darıxıram. Bircə körpələrdən müğayət olun, onsuz da hər gecə gəlib baxıram. Bilirdim ayrılıq çətin olacaq, burada rahat rahat uyumaq olmur. Cəhənnəm odundan pis də ayrılıq, soyuq torpaqda da soyumaq olmur. Soyuq torpaqda da soyumaq olmur. Var oğlum, Rüfət nasıl olsun? Məncə çox gözəl bir xoş ovqat oldu bugünkü verişimizdə. Çünki burada poeziya varsa, burada şeiriyyət varsa, burada canlı ifalar varsa, burada aşıq havaları varsa və gözəl muğamlarımız varsa, məncə veriliş gözəl olur. İndi mən istərdim ki, Ruslan Ağayev və ağlandan sonra sən sözün əsl mənasında o bir söz var, yetim, nə oxuyasın sən? Buyur əsim, buyur, bizim dostumuz Ruslan Ağayev, sənin ulduzu yarışmasının qalibi və bizim Vəfa xanımdan gözəl bir, indi ağlattın bunları Rüfət, sən ağlattın, ey sən və mənlik. Mənlik deyin, buyurun, sizdən canlı bir ifalar gəlsin. Buyurun, nə oxuyasınız? Gözəl bir şən nəğmələrimizdir. Buyurun, buyurun. Buyursun. Buyurun. Bir daha mən Namik müəllim, bu gözəl ansamblu salamlayıram. Asəf müəllimi salamlayıram.
olmasam ölə bilərəm, vay vay. Dostlar, maşallah.
Var olun dostlar, bizim vaxtımız sona çatır ki, ona görə çox gözəl rəhbər. Ruslan, maşallah, sən çox gözəl pişmisən, əz qardaşım. Belə bir söz var, sözdə heç qıza imkan verməsən, ha oxumağa. Ruslan qabaqcı, hər həniz bir-bir təşəkkür. Bax, belə canlı oxuyanlar, əziz dostlar, efir boyu mənim, efirin əlaqə nömrələrim gedir. Əlaqə saxlayın məndən, sizlər üçün bu şəraiti yaradaq. Ruslan Ağayev, uğurlar sən əzizim, Vəfa xanım, həmçinin. Deyim ki, mən əlbəttə sizin sayənizdə belə gəldim də. Təşəkkür, təşəkkür əzizim, var olun, əyləşin. Hər birinizə uğurlar razı edirik. Bizim redaktorumuz Zabir bəy, bizim Sənun Ulduzun 7 yarışmasının iştirakçıları zəhmət olmasa gəlsinlər efirə. Biz baxaq görək ki, bizim iştirakçılar kimlərdir. Yeni qoşulan artıq iştirakçılarımız var. Bizim dostlar da onlara baxsınlar və dəstək olsunlar. Zəhmət olmasa gəlsinlər. Ruslan, sənə uğurlar arz edirəm. Ustad Fərhad, Ülfət qardaşımız, sənə də uğurlar arz edirəm. Sənə Vəfa. Namiq Fərhadoğlunun xoş ovqatda Sənin Ulduzun musiqi yarışmasının iştirakçılarına dəstək olaq. 1. Samir Dursunsoy 2. Qalib Məmmədov 3. Qaryağdı Tobuzlu 4. Şükür Ağdamlı 5. Türkan Zahidli 6. Pünhan Şəkili 7. Zürab Tərtərli 8. Sərxan Laçınlı 9. Həsrət Göyçaylı 10. Tağı Yardımlı 11. Fuad Laçınlı 12. Sadiq Masallı 13. Şöhrət Şəmkirli Azərsel abunəçilər iştirakçı nömrəsini yazıb 82-70-ə 1 səs, 92-70-ə 10 səs, 95-70-ə 20 səs yollaya bilər. Səs ver, xoş ovqatda, sənin ulduzunu özün seç. Əziz dostlar, bax bizim iştirakçılar bunlardır. Sabah 13:30-da kanalların lideri, Lider TV-də xoş ovqatla görüşəcəyik. İndi isə sizlərlə sağollaşırıq. Siz də liderə baxın ki, lider olasınız. Sağ olun.